Bizdə əsas qış geyimidir, ərzaqlardır, yəni yağlardır, düyüdür, çaylardır. Bir də ki, qışlı isti geyimlərdir. Biz də bu gün özümüzə borc bildik ki, düş qardaşlarımızın yanımızda olaq. Bərdə sakinləri yardım kampaniyasına ilk gündən qoşulublar. Rayon sakinlərinin hər biri yaşından asılı olmayaraq, zəlzələdən zərər çəkən qardaş bacılarımıza dəstək məqsədi ilə səfərbərlik nümayiş etdirirlər. Qardaş Türkiyədə baş verən zəlzələnin səhərisi gündən türk qardaşlarımıza, çətin vəziyyətdə yaşayan qardaşlarımıza yardım kampaniyasına başlamışıq. Artıq iki tır yardımı Bakı İdman Sarayına, Bakı Əl Oyunları Sarayına təhvil vermişik və kampaniyamız hələ davam edir. Bərdəlilər də yaşlı, gənc, qadın, uşaq, məktəblər belə öz yardımlarını gətirirlər. Türk qardaşlarımıza öz yardımlarını göndərirlər. İlk gündən başlayaraq toplama məntəqəsinə yığılan zəruri əşya və geyimlər iki tır yük maşını ilə Bakı şəhərinə yola salınıb. Bərdə şəhərində qardaş ölkəyə dəstək kampaniyasına başladıq. Sağ olsun, bərdəlilər bizi tək qoymadı bu işdə. Əllərindən gəldiyi qədər öz yardımlarını gətirdilər. Quru ərzaqlar, uşaq bezləri, yorğanlar, döşəklər. Yəni, əllərindən gəldiyi qədər az təminatlı ailələr də olub ki, evlərində olan cehizli yorğan döşəklərinin birini də olsa belə gətirdilər qardaş ölkəyə, dəstək kimi göndərdilər. Yardım aksiyasının davamlı olaraq keçiriləcəyi bildirilir. Daşqın Abdullayev, Zamir Əhmədov, Aytən Nuriyeva, Bərdə.